sizin cimizdən verən pulu kəsiblər. Adın qollasdır, meyyara uyğun. Meyyar nəyə deyirsiniz? Gələk başımız kəsirə, qolumuz kəsirə. Və sənin balan ölsün, ne pensiyamı kəsin? Ha? Ay, balan ölsün sənin. Sənin də balanın qısası qolu kəsirsin qazilər kimi. Ha? Sənin də balan it günündə yaşasın. Yenə gəldim prezident aparatı qarşısına. Ali Baş Komandana yenə də müraciət eləyəcəm. Mən 2-3 gün bundan qabaq baxdım ki, prezident İlham Əliyev, bizim komutanımız, dedi ki, mənə siqnal verin. Siqnal verin və sərt şəkildə nazirləri yəni ki, danladı. Yəni məmurlar prezidenti alladır. İndi mən də siqnal verməyə gəlmişəm bütün maşını siqnalına. Yəni Ali Baş Komandana deyirəm ki, sizə düzgün məruzə eləmirlər. O böyrünüzdə bir 2-3 dənə nazir var. Alladırlar. Prezidenti çox alladılar. Prezident də ki, xalq seçmişik. Biz prezidentimizin səs vermişik. İndi prezidenti onlar alla, düzgün məruz eləmir. İndi mən də gəlmişəm ki, Ali Baş Komandan, sizin düzgün çatdırmırlar. Çox xahiş edirəm prezident kimi, yəni siz prezidentimsiniz. 5 dəqiqə də olsa məni yanınıza çağırdırın. Mən gəlim sizin yanınıza. Sizə düzgün məruzəni mən eləyim. Onlar eləməyə qorxur. Onlar kişi-kişinin qabağında əyilərmə, onlar sizi görəndə iki qat qatlanır. Niyə qatlanır? Çünki onlar qorxaqdır, həm də sizi çox alladım, ona görə əyilir. Amma mən gəlim sizə deyim ki, kimin nə harda nə varı dövləti, hər şeyi hardadır. Elə onların varını dövlətini satsan, bu qazi şəhid ailələr milyonçu yaşıyor. Bir də ki, prezidentdən mən evimi istəyirəm, 6 il ev növbəsindəm. 2017-ci ildən 28 yıl, 84 növbəsindən zaman ev növbəsindəm. İndi də şükür Allah, Qarabağımız azad olub. Gəlmişik, evimizi vermirlər. Niyə vermirlər? Bu Sosial Müdafiə Naziri məndən prinsipiyyət yaşayır. Nə o kişi kimi ortaya çıxıb, bir kişi kimi görüşmür. Yəni, bilməm, onu nə fikirləşir, neyini. Yəni ki, görüşmür də bu adam. Mən indi prezidentimdən xahiş edirəm ki, Ali Baş Komandan. Məni qəbul elə, düzgün məruzə eləmirlər. Bu məmurların, nazirlərin bir, yəni varlı dövlətin sahası Azərbaycan xalqı bir əsr yaşaya bilər. Bir əsr yaşaya bilər. Uşaq pulu ala bilər, nə bilim. Bütün də bu insanlar yoxsulluqdan çıxar. Bu millət kimi olaraq bir bezmişik. Bank bir tərəfdən, kirə bir tərəfdən. Yəni yaxşı döyüb xalqın axırı. O gün biri çıxış edir, bir polkomnik deyir ki, qazilər, veteranlar yaxşı yaşayır. Bunun qanı bilmir, qanımızdan döyür, canı canı. Nətər yaşayır? Qazi veteran sürünür, qazi veteran yaşamır. Mən şəxsən qazilərin veteranın adına deyə bilərəm ki, heç bir qazi veteran yaşamır. Yaxşı gündə yaşamır. Heç biri. İndi ola bilər bir kişi bulurlar, bu nazirin adamı ola bilər, indi onu dəyənmərəm. Yəni özü bilər, Allahı bilər. Heç bir qazi, şəhid, veteran ağ gündə yaşamır. Hamısı bərbat gündə yaşayır, hamısı dilənir. Yəni faklar da var, göstərə də bilərəm. Mən prezidentdən xahiş edirəm ki, Ali Baş Komandan, məni qəbul elə. Qəbul elə, mən 5 dəqiqə də olsa qəbul elə. Və yaxud da ki, o günlərim dediniz ki, siqnal çatdı, siqnal. Biz sizi qoymurlar yaxınlaşa, biz sizi seçmişik. Prezidentin adını çəkən kimi deyirlər çəkməyəcəm. Ay, niyə çəkmə? Prezident olma. Ay, nətər biz prezidentə səs vermişik axı. Biz başqa prezidentə səs verməm ki. Ali Baş Komandan, xahiş edirəm ki, məni qəbul elə. Hərbiçin kimi. Mən reallığı deyim. Mən qorxmuram Allah təsavvə işimi. Nə məmur, nə nazir. Bunlar maaşdır. Bunlar düzgün nazir olsa, xalqın nazir olsa, xalqı püskündə yaşatmazlar. Və indi nazir, cənab prezidentə deyirəm ki, cənab prezident, məni qəbul elə. Xalq sənin arxandadır. Qazin şəhidin İlham Əliyevdir. Bu nazirə siz alladır. Yalandan orada. Bugünkü gün mən o günlərim şəhərdə gecə saat 10-11-də çöldə durub məsələn siqaret çəkir. Gördüm dövlət maşını, ağır maşınlarda qabaqda oturub qızlar siqaret çəkir. Nə bilmə. Bu dövlətin maşını olub klub, bar olubdur. Kimi kimdən xoşu gəlir maşını oturur. Xalqın puludur, bizim pulumuzdur. Bax burada prezidenti alladır elə. Cənab prezident qəbul elə məni, xahiş eləm. Və yaxud da ki canını yayma çıx. Rusiyanın prezidenti kimi canlı yayma çıx. Gör cəmaət nə qədər zəng eləyəcək. Və onda nazirə sırası həbs eləyir. Mən xahiş edirəm prezidentimdən, vilayət Heybazovdan, cənab general polkomnik, daxşa nazirə xahiş edirəm. Vilayət müəllim, yəni gözəl insandır, qəbul eləyər də. Cənab general polkomnik, məni qəbul elə. Güc durursam, kömək eləmə. Yəni prezidentdən xahiş edirəm, vilayət Heybazovdan xahiş edirəm. Məni qəbul, məni xilas elə bu. Bir iki məmur, nazir məni sıxır. Yaşayışım dayanıb, pensiya dayanıb, təqaüd prezident. Neçə aydır ki pensiyanız? 2022-dən 1 il 6 aydır dayanıb. Cənab prezidentin verdiyi prezident təqaüdü kəsilib. A bunu kimsə cibindən vermir, prezidentin cibindən gələn pulu kəsilir. Elə burada prezidenti alladırlar.
Təqaüd da 2022-də kəsilib. Bəli, bəli, ikisi də dayanıb. Mən 17-ci ildən 28 iyul 84 nömrəli sərəncamla mən Goranboy rayonunun icra hakimiyyətində ev növbəsi, mənzil növbəsi. İndi də şükür Allah, Qarabağımız azad olubdur. Goranboy rayonunda o qədər yaşayış məntəqəsi var, Gəncədə, Samuqda. İndi də bəs bu məcbur qaşqınlar, köşkünlər çoxu satıbdır, çoxu kiriyə gedir. Kiriyə verib gedirək, gör hara, dövlətin evini kiriyə verir. Amma Qazi şəhidin çöldə qalırsan. Yəni burada prezidenti alladırlar. Cana prezidentə mən onun süresinə gəldim ki, o gündən baxdım ki, siqnal verir. Mən indi məktub yazdım, 350 məktub yazdım, çatdırmırlar, cırırlar, atırlar. İndi mən gəldim belə siqnal verməyə. Çox xahiş elə, məni qəbul elə. Mən sizə gözəl siqnal verəcəm və kim, hansı nazir, hansı rayonu zəbt edib onu da deyəcəm. Mən prezidentimdən kömək istəyirəm. Qış ayı gəlir, iki körpü ilə mən kirədən necə saxlayım? Ay cənab prezident, İlham Əliyev. Uşaq pulu vermir bu nazir, dövlət, millət vermir. Uşaq pulu vermir heç kimin balasına, amma nətər əsgər verim? Uşaq xəstə, nətər yaşayım, nətər də baba deyin. Sən bu dövlətin həm anasısan, həm atasısan, ay İlham Əliyev. Kömək elə bizə, cənab prezident. Dəfələrlə olub gəlmişəm, sizinlə görüşməyə qoymurlar. Yəni olmayıbdır. Yəni imkan vermirlər, sağını su axıran elə bir ki, cəmaat prezidenti, ya prezidenti biz seçmişik, nazir deputat seçmir, bax kişi. Biz seçmişik. Mən prezidentimdən kömək istəyirəm, ali başqamandan. Çox rəhimli adamsınız, çox böyük, qüdrətli adamsınız. Yəni sizə çatdırmırlar. Əgər Allahdan qorxusu varsa bu nazirin deputatın və yaxud da kişilikləri varsa, sizə çatdırsın ki, cənab bizim prezident rəhimli adamdır və xeyirxah adamdır. Ona düzgün məlumat çatdırmırlar, o yazıqda qalıb beləcə bilmir kimə qulaqsa. Çatdırın və inanıram ki, prezidentə çatdırırsa, kim ki söz aparır, prezident çatdırır, onun özünün Allahdan qorxusu olsa, onun kişiliyi olsa, qeyrəti olsa, prezidentə çatsa, prezident məni qəbul edir. Nə istəyir, ay bala? Mən də deyəcəm, ay cənab prezident, 5 il, 6 il deyəmir bəsəm, sizin sənəcə, emi vermirlər, sizin cimizdən verən pulu kəsiblər. Adın qolləsi meyyərə uyğundur. Meyyər nə deyirsiniz? Gələk başımız kəsirək, qolumuz kəsirək. Və sənin balan ölsün, ne pensiyamı kəsin? Balan ölsün sənin. Sənin də balanın qısası qolu kəsirsin qazilər kimi. Sənin də balan it günündə yaşasın. Bizim pulumuzla kişi olubsunuz, bizim pulumuzla məmur nazir olubsunuz. Sizdə qeyrət varmı? Sizdə nəzir qeyrət? Qeyrət haradan? Qeyrət pulundan alınmış ki, qeyrət alıb verəsən bunlara. Yəni prezidentdən xahiş edirəm, ali başqanım, ümid yerisənsən, göydə Allah yerdəsənsən. Yəni sənin şəxsən mən istəyirəm ki, görüşəm. Dəfələrlə olur, gəlib Goranboy rayonundan keçibsiz, Xan kəndinə, Suqovs, açılışı. Dəfələrlə gəlmişəm, sizdən qabaq məni götürüblər. Prezidentlə olmaz görüşüm. Ay, mən prezidentə niyə inəyəcəm? Mən prezidentə səs vermişəm kəlli. Mən prezidentimi görmək istəyirəm. Dərdimi deyim. Həm ölkənin atasıdır, həm anasıdır o adam. Biz onun evladlarıyıq. Qalan mənim dövlətlə heç bir problemim yoxdur, heç bir cüsusturla problemim yoxdur. Sadəcə o bir-iki dənə adam çıxır deyir, qazi veteran yaxşı yaşayır, belə falan. Yalansa sağ haram olsun, sənin elə qanun erməlidir. Qazi veteran hamısı pis gündədir Azərbaycanda. Pis gündə mən şəxsən olan yerinə danışa bilərəm. Mən prezidentə kömək istəyirəm, prezident eləmək, kömək eləmə, ölkə başçısan, vətəndaşınam, evladım, kömək elə mən bir kəlmə sizlə görüşüm. Yəni sizə dərdimi deyim. Başqa heç bir şey. Gör görüşək cənab prezident, məni qəbul elə. Şəkil çəkdirim sizlə. Görsünlər ki, cənab prezidentlə biz yəni vətəndaşıyam. Siz hansı rayona gedirsiniz, mən ora gedəndə məni aparırlar. Niyə aparırlar? Niyə? Mən oğru döyəm, quldur döyəm, cinahkar döyəm. Mən xahiş edirəm sizdən cənab prezident. İnanıram ki, siz görürsünüz. İnşallah da səsinizi çıxardasınız, gəlsin, o adamı gətirin yanıma. Mən uçaqla gələcəm özüm. Çünki mənim çəkinəcəyim, mən dövlətə xəyanət eləməmişəm, mən millətimə xəyanət gələcəm, kişi kimi də qavandı, kişi kimi söz deyəcəm sizə. Mən bu nazirlər kimi baş aşağı deyim. Mən deputatıma da səslənim, Ağlar Vəliyev. Bizim deputat da 20 ilə yaxın deputat işləyir. Xəzər tikinti, Ağlar üçün, nə kimi şirkət var, hamısı bunundur. Hansı ərazidən deputatdır? Goranboy rayonunun deputatıdır, Ağlar Vəliyev. Milyardı var. Yəni millətdən də bizim pulumuzdan, amma özləri elə bir ki, bunların puludur, xeyr. Yəni, bu deputat hara baxır bə? Mən keçən çıxışımda Səbinə Əliyev ambosmana səsləndim ki, qəbul elə, iki dəfə getdim, aparat rəhbəri qəbul elə. Ambosman neynədir qəbul eləmək? Bizi qəbul eləməkdən şəhid qazi getirir. Vardanyanla görüşdü. Vardanyan ölməli çox oldu. Bizə Vardanyan lazımdır. Vardanyanla görüşmə aparıb onun başını əzmək lazımdır. Sən gəl öz şəhidinin, qazinin, veteranın evinə gircinə. Gör nə yer, nə yaşayır, nə içir. Ambosmasan, dövlətdə üçüncü adamsan. Və bu da 80-dən çox qazi intihar edibdir. Sizə bu töyüq gəlir, bu ölən töyüq deyir, bunlar hamısı hərəsi bir qəhrəman, yiğiddir.
veteranlar bərbat gündə, qazilər bərbat gündə. Yəni adam çəkir şeyirsə nə elə özümüz deyib özümüz deyib. İşte bizi kim xilas edəcək? Mən onda suala cavab bizi kim xilas edəcək? Kim xilas edəcək də? Prezidentə məlumat çatmır. Prezident tapşırıq verir o günlərim. Prezidentimiz çox sağ olsun. Çıxış elədi ki, nazirlərə dedi ki, siz kimsiz ki, məsələn, kirşalıq eləyirsiniz? Siz kimsiz cəmaata haqq var? Düz deyir. Mən çox xahiş edirəm prezidentdən xahiş edirəm ki, Koreyanın prezident kimi ikisini topa bağlan, bu nazirin göyə at, göydə partlasın ölsün. Bunlar ondan sonra xalqa xidmət edəcək. Bunlarda kişilik qeyrət oyanacaq. Bunlara arzum odur ki, Allah bunların bəlasını versin bu nazirlərin. Bəzilərinin Allah cəzasını versin. Allah Taala da cəza verəcək xalqın əlindən verir. Bizim əlimizdən verir. Bizim pulumuzu yeyib kişi kimi gəzə bilməzlər. Bizim pulumuzu yeyib qızlarına bir maşın alır, arvadları bir maşında gəzir, o gədələri bir maşında gəzir. Ay sənin dədən puldur, xalqın pulu. Mən prezidentdən istəyirəm İlham Əliyev. Çox xahiş edirəm. Məni qəbul elə cənab prezident. Rəhmətli Heydər baba dursaydı, bu nazirlər heç biri belə kişi lotu gəzənməzdi. Mən onu bilirəm. Keşkə Allah Taala o kişiyə bir 5 il ömür verərdi. Ömür versəydi bu nazirlər bespridel yaşayamazdı. Mən bu qədər prezident İlham Əliyevə kömək istəyirəm. Çox xahiş edirəm. Ölkə vətəndaşısan, ölkənin atasanasısan. 80-dən çox qazi intihar eləyib. Və bizi qəbul elə də. Gəl yaşayışıma bax, oturaq bir yerdə ağlayaq.